Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. 70'e yaxın erməni Azərbaycanlılardan qorxduğu üçün ölüb, həyasız iddia. 19-20 sentyabr 2023-cü il tarixlərində Azərbaycanın keçirdiyi antiterror əməliyyatı zamanı Ermənistanın işğalçı ordusu 223 itki verib. Yeni Sabahaz bu barədə erməni mediasına istinadən bildirir. İstintak Komitəsinin sədri Argişlik Yaramyan daha 244 nəfərin yaralandığını açıqlayıb. Onun sözlərinə görə hazırda 20 nəfər itkin düşmüş hesab olunur, onlardan 5-i mülkiyyə şəxsdir. Qarabağdan Ermənistana köç zamanı və Ermənistanın özündə 70-ə yaxın ölüm faktının qeydə alındığı da iddia olunur. İstintak Komitəsi sədri həyasızcasına iddia edib ki, bu ölümlərə əsas səbəb Azərbaycanın hərəkətləri nəticəsində yaranan psixoloji gərginlik olub. Kiaramyanın absurd iddialarından belə çıxır ki, ermənilər qarğa ömrü yaşayacaqmış, Azərbaycan imkan verməyib. Laçında qəzaya düşən hərbçilərimiz, ermənilər bu faktı gizlədir. Ötən gün Laçında hərbi nəqliyyat vasitəsinin qəzaya uğraması və iki hərbçimizin şəhid olmasını erməni mediası da tirajlayıb. Global Info az xəbər verir ki, erməni Kiv Laçında baş vermiş olayı qondarma adla təqdim edib və saxta Berdzor toponimindən istifadə edib. Hadisə nəticəsində iki nəfərin həyatını itirdiyini yazan Ermənistan mediası 9 yaralının olduğunu yazıb. Erməni Kiv məlumatı Azərbaycan mediasından götürsə də yaralıların Xankəndi xəstəxanasında müalicə alması faktını gizlədib. Yayılan məlumatlarda yaralı hərbçilərin yalnız Bərdə xəstəxanasına aparıldığı vurğulanır. Qeyd edək ki, bəzi erməni media orqanları Xankəndidə bərpa və yenidən qurma işlərini pərdələmək üçün bu şəhərlə bağlı məlumatları yayımlamaqdan yayınır. Ermənistanı silahlandıran Hindistan Bakıya möhtac qalıb. Rusiya 2024-cü ildə də Ukraynaya qarşı işğalçı müharibəni davam etdirəcək. Bunu Rusiya prezidenti Vladimir Putinin və digər rusiyalı rəsmilərin açıqlamalarından müəyyənləşdirmək olar. Müharibənin səngiyəcəyinə və tərəflər arasında danışıqların başlayacağına dair heç bir əlamət yoxdur. Yeni Sabahaz xəbər verir ki, bu barədə Atlas Araşdırmalar Mərkəzinin analizində qeyd olunub. Mərkəzin rəhbəri Elxan Şahinoğlunun Facebook səhifəsində yayılan hesabatda açıqlamada bildirilib ki, Rusiya müharibə şəraitində əsas ixrac məhsulu olan neft və qazının davamlı satışı üçün bazarlar uğrunda mübarizəni davam etdirəcək. Rusiya Avropa bazarını itirdikdən sonra enerji resurslarını əsas iki istiqamətə, Çin və Hindistana yönəldib. Ancaq bu iki bazar Rusiya üçün böyük Avropa bazarını tam əvəz edə bilmir. Nəticədə Rusiyanın 2023-cü ildə qaz satışı əvvəlki illərlə müqayisədə xeyli azalıb. Bu, Rusiyanın gəlirlərinin azalmasına gətirib çıxarıb. Çin Rusiya ilə yanaşı, mavi yanacağı Mərkəzi Asiya ölkələrindən də almaqda davam edir. Çin qazın alışında Rusiyadan asılı olmaq istəmir. Financial Times dərgisində yayımlanan məqalədə Çinin Rusiya neftini rekord həcmdə aldığı yazılıb. Bu, Çinə imkan verir ki, başqa ölkələrdən aldığı neftin qiymətini ucuzlaşdırsın. Ukrayna müharibəsinə qədər Çin neftin əsas həcmini Səudiyyə Ərəbistanından alırdı. Ancaq iqtisadi ekspertlər bu gedişatın müvəqqəti olduğu qənaətindədirlər. Ekspertlərin fikrincə, Çinin Səudiyyə Ərəbistanından neft alışını azaltması müvəqqəti xarakter daşıyır. Analizdə xatırladılıb ki, Reuters Hindistanın Rusiyadan aldığı neftin həcmini azaltdığını bildirib. Hindistanın neft naziri bildirib ki, ölkəsinin Rusiyadan neft alışını azaltması qeyri-münasib qiymətlərlə bağlıdır. Nazirin sözlərinə görə, Dehli Hindistanın neft ayırma zavodlarının qərarlarına qarışmır, neft ayırma zavodları hansı ölkədən neft almaq məsələsini müstəqil həll edirlər. Hökumətin onlardan yeganə tələbi ölkədə yanacağın münasib qiymətlərlə satılmasını təmin etməkdir. Hindistan Rusiyadan gündəlik 1,5 milyon barrel neft alır. Hindli nazirin sözlərindən belə çıxır ki, əgər Rusiya qiymətdə endirim etməsə, Hindistan başqa ölkələrdən daha çox neft almağa başlayacaq. Bloomberg agentliyi ötən ilin dekabrında belə bir xəbər yaymışdı ki, Rusiyanın neft daşıyan 6 tankeri Hindistan limanlarında qəbul olunmamışdı. Bu, Rusiya üçün yeni çətinliklər yaradır. Hindistan Rusiyadan neft alışını azaldarsa, başqa ölkələrlə yanaşı, Azərbaycandan da neftin alışını artıra bilər. Hindistan 10 ay ərzində Azərbaycandan 500 milyon dollar dəyərində neft alıb. Bu göstəriciyə görə, Hindistan Azərbaycanın neft alıcıları sırasında 3-cü sırada qərar tutub. Azərbaycan neftinin əsas alıcısı İtaliyadır, ikinci sırada isə İsraildir. Qeyd edək ki, Dehli son aylar Ermənistanın əsas silah ixracatçısına çevrilib. Ukrayna Krımı vurdu, 23 hərbçi öldü.
Ukrayna ordusu ilhak olunmuş Kırım Yarımadası'na pilotsuz uçuş aparatları ile zərbələr endirib. Axaraz xəbər verir ki, bu barədə Ukrayna kimi məlumat yayıb. Məlumata görə, hücum nəticəsində Rusiya ordusunun 23 hərbçisi ölüb. Ölənlərdən 5-nin zabit olduğu bildirilib. Həlak olanların sayının artacağı istisna deyil. Ukrayna silahlı qüvvələrinin konkret olaraq hansı hədəfləri vurduğu açıqlanmayıb. Azərbaycanlı seysmologdan qorxunç zəlzələ açıqlaması 2024-cü ildə. Azərbaycanlı seysmologdan qorxunç zəlzələ açıqlaması 2024-cü ildə. 2023-cü il istər dünyada, istərsə də ölkəmizdə baş verən zəlzələlərlə yadda qaldı. İlin əvvəlində qardaş ölkə Türkiyədə yaşanan dağıdıcı zəlzələ, daha sonra Xəzər dənizində yaşanan titrəyişlərin paytaxt Bakıya və bölgələrə təsiri, həmçinin İran, Suriya və bir sıra ölkələrdəki güclü yeraltı təkanlar hər kəsi təşvişə saldı. Yeni ilin ilk günlərində isə Yaponiyadakı 7.4 ballıq güclü zəlzələ dünyaya səs saldı. Yaşanan hadisələr insanlarda bir sual yaradır, bu il yenidən güclü və dağıdıcı təkanlar baş verəcəkmi? Bununla bağlı Yeni Sabaha açıqlama verən Geologiya və Geofizika İnstitutunun Seismologiya və Seismik Təhlükə Şöbəsinin müdiri Qulam Babayev suallara aydınlıq gətirib. Əvvəlki müsahibələrimdə də qeyd etmişdim ki, 2023-cü il sona qədər güclü seismik və tektonik aktivliklə müşahidə edilərək dünyanın bütün zonalarında hiss olunacaq. Ələxüsus da ötən ilin fevral ayında Türkiyədə baş verən dağıdıcı zəlzələdən sonra etdiyim tədqiqatlar və araşdırmalar bu sözləri deməyimə əsas vermişdi ki, belə bir aktivlik yaşanacaq. Həmçinin dekabrda Xəzər dənizində baş verən və Bakı şəhərində də hiss olunan yeraltı təkanlar göstərdi ki, sözügedən seismik və tektonik aktivlik dövrü 2024-cü ildə də davam edəcəkdir. Seismoloq qeyd edir ki, zəlzələ barədə qabaqcadan tam dəqiqliklə məlumat vermək mümkün deyil. Zəlzələlərin bir neçə növlü var, onlardan biri hər gün qeydə alınan standart və klassik yeraltı təkanlardır. İnsanlar bunu hiss etməsə də cihazlar həmin titrəyişləri qeydə alır. İkinci növə isə güclü və dağıdıcı zəlzələlər aiddir. 4.5, 5 və 5.5 bal gücündə olan yeraltı təkanlar insanlar tərəfindən hiss olunur. Ümumiyyətlə isə öncədən zəlzələnin baş vermə zonasını, gücünü və dərinliyini dəqiqliklə müəyyən etmək mümkün deyil. Bu həqiqət dünyanın istənilən ölkəsi üçün keçərlidir. Heç vaxt əsl seismoloq belə bir iddia irəli sürə bilməz. Qabaqcıl alətlər və avadanlıqlar da baş verəndən sonra insanları xəbərdar edir. Buna erkən xəbərdarlıq sistemi deyirlər. Ekspert bildirir ki, bu il zəlzələlər super aktivliklə müşahidə olunacaq. Bütün müşahidələrimə və hesablamalarıma əsasən deyə bilərəm ki, Azərbaycanda 2024-cü ildə də güclü zəlzələlərdən qaçmaq mümkün olmayacaq. Yəni, yeraltı təkanlar hiss ediləcək dərəcədə müşahidə olunacaq. Dünya miqyasında isə güclü, həmçinin dağıdıcı zəlzələlər yenə də gözlənilir. Eyni zamanda güclü vulkan püskürmələri də olacaq. Bütün bunların fiziki bir cavabı var, tektonik aktivlik müşahidə olunur və bunun səngiməsi üçün əvvəlki vəziyyətə qayıtmaq lazımdır. Ancaq 2024-cü ildə bu mümkün deyil. Çünki aktivlik davam edəcək. Hətta deyərdim ki, bu super aktivlik olacaq. Yaponiyada baş verən güclü zəlzələ və ardıcıl zəlzələ seriyası bizə göstərdi.